44 günlük savaş boyu Azərbaycan əleyhinə təbliğat aparan Vargonzonun sponsoru olan erməni əsilli Rusiya jurnalisti İzvestiya qəzetinin direktorlar şurasının sədri Aram Qabrilyanov özünün erməni dilindəki Telegram kanalında Nikol Paşinyanın Rusiyanın İskəndər kompleksinin effektsizliyi ilə bağlı qalmaqallı açıqlamasına münasibət bildirib. Kanal 13 xəbər verir ki, bu haqda Ermənistan mediası məlumat yayıb. Təxminən bir ay əvvəl Moskva Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Onik Qasparyanla mürəkkəb və uzun bir söhbət etdim. Mən hər şeyi deyə bilmərəm, amma Nikol bu unikal silah məsələsini qaldırırsa, Onikin dediklərindən sitat gətirəcəyəm. Qabrilyanov yazır. Ardınca onun yazdıqlarından bəlli olur ki, müharibənin 3-cü günü Ermənistan Baş Qərargah rəisi Paşinyana Bakı-Ceyhan neft kəmərini İskəndər raketi ilə vurmağı təklif edib. Lakin baş nazir bunu qəti şəkildə qadağan edib. Amma güya Rusiya rəhbərliyi belə bir təkliflə bu sizin işinizdir, bu sizin müharibənizdir deyə münasibət bildirib. Azərbaycanın Şuşaya hücumundan 3 gün əvvəl Paşinyandan birbaşa Şuşanın kənarında olan böyük bir düşmən birləşməsinə 2 İskəndərlə zərbə vurmağı üçün icazə istədim. Paşinyan isə eyni zamanda bir neçə min düşmən əskərini öldürsək, beynəlxalq ictimaiyyət bizi lənətləyər, söyləyərək bunu da qəti şəkildə qadağan etdi. İskəndərdən istifadə etməyimə yalnız Şuşa alınandan sonra icazə verildi. Mən ondan istifadə etdim. Bundan yararlanaraq bir neçə tankı şəhərə gətirdik. 2 gündən sonra isə Şuşadan ayrılıb geri çəkilmək əmri aldım. Aram Qabrilyanın sözlərinə görə Qasparyan belə deyib.